Salam əziz dostlar, kanalımız Şefirindən canlı yayındayıq. Yayımıza keçməmişdən öncə yayımızı bəyənmənizi və paylaşmağınızı sizdən xahiş edirik. Hörmətli izləyicilərimiz, bugün də gündəmimizdə regionumuzda baş verən siyasi proseslər, eləcə də Azərbaycana yansıyan bunun yan təsirləri. Bugün bu mövzuda maraqlı müzakirəmizi studiyamızın qonağı politoloq Xəqani Cəfərli ilə davam etdirəcəyik. Xoş gördük Xəqani. Xoş gördük. Mən də sizi və kanal 13 televiziyasının izləyicilərini salamlayıram. Təşəkkür edirik Xəqani bəy. Hörmətli izləyicilərimiz, verilişimizə istəyirəm elə bu xəbərlə başlayaq ki, Ukrayna Silahlı Qüvvələrinin generalı Mikhail Zabrotski bildirib ki, Xarkov, Xerson, Dnepr və Odessa əhalisinin müəyyən hissəsi Rusiya ilə birləşmək istəyindədir. Bunu Ukraynalı general açıqlayıb. Elə istəyirəm ki, verilişimizə də bu mövzu ilə başladıq və yönləndirim Xəqani bəyə. Xəqani bəy bu mövzuda nə düşünür? Mənim qənaətim ondan ibarətdir ki, Ukrayna cəmiyyəti bütövlükdə siyasi millət kimi formu, vahid siyasi millət kimi formalaşmır. Bir cəmiyyətin inkişafı üçün özünü müdafiə imkanlarını əldə etməsi üçün önəmli şərtlərdən biri toplumun siyasi millət kimi formalaşmasından ibarətdir. Yəni, məsəl üçün, sizin qeyd etdiyiniz Ukrayna təxminən bir 45 milyonluq əhaliyə malikdir. Ancaq ondan 10 dəfə təxminən az olan, 5,5 milyon əhalisi olan Finlandiyada belə bir Ukraynadan, Rusiyadan gələ biləcək və yaxud hansısa başqa bir ölkədən gələ biləcək hərbi təhlükə ilə bağlı narahatçılıqlar yoxdur. Çünki orada demək olar ki, o siyasi millət artıq bir 100 il əvvəl formalaşıb qutarıb. Ona görə də cəmiyyət istənilən təhlükəni qarşısına almaq üzündədir. Təəssüf ki, Ukraynada bu proses çox uğursuz şəkildə gedir, qənaət edici deyil. Bunun bir çox səbəbləri var. Orada bilirsiniz, müəyyən qədər kilsələr arası fərqlər də yaranıb, kilsələrə bölünüb cəmiyyət. Bundan sonra çox ciddi siyasi fikir ayrıqları mövcuddur. Bilirsiniz ki, Ukraynayla təxminən 400 illik tarixi Rusiyayla bir yerdə birgə dövlət olmaqdan ibarətdir. Ona görə də insanların bir çoxunun şuurunda Rusiya doğma dövlət kimi qəbul olunur. Xüsusilə tamamilə ruslaşmış, asimilasiya məruz qalmış əhali tərəfindən Rusiya doğma dövlət kimi qəbul olunur və Ukraynanın Rusiyadan ayrılması həzm edilmir. Ukraynanın özünü müdafiə imkanlarının minimum olması, az olmasının əsas səbəblərindən biri budur. Cəmiyyət vahid siyasi millət kimi formalaşmır və amma direniş də var Xəqani bəy. Sanki Ukraynanın cəmiyyətində belə bir o doğmalıq hissindən yanaşı bir son illərdə direniş də var. Xüsusilə də Donbasın işğalına. Həmin məsələdir. Cəmiyyət iki yerə bölünür təxminən. Düzdür, böyük hissəsi dövlətin müstəqilliyindən, ərazi bütövlüyündən, Rusiya işğalına qarşı mübarizə aparmaqdan yanadır. Təxminən 60-70% arasında cəmiyyət Rusiyanın əleyhinə fikir bildirir. Amma Rusiya yönəlik fikirlər də mövcuddur. Özü də bu 3-5% deyil də təxminən 15-20% bir kəsmə əhatə edir ki, o generalın da narahatçılığı onunla ibarətdir. Ümumiyyətlə, Ukraynada olanlar, Ukrayna tarixini bilənlər gözəl bilirlər ki, Ukraynaya keçmiş Sovet Respublikalarının içərisində ən az o vahid toplum kimi formalaşmış cəmiyyətlər içərisində ən zəifidir. Məsəl üçün, Gürcü cəmiyyəti təxminən 200 ildir ki, özünün kimliyini müəyyən eləyib, milli kimliyini müəyyən eləyib. Təxminən 100 ildir ki, siyasi kimliyini müəyyən edib və o siyasi kimliyini həyata keçirmək və onunla mübarizə aparır. Eləcə də Azərbaycan cəmiyyəti. Azərbaycan cəmiyyətdə özünün milli və siyasi kimliyini Azərbaycan Xalq Cümhuriyyətinin qurulması ilə tamamlayıb. Və bundan sonra onu həyata keçirmək uğrunda mübarizə aparır. 90-cı ildə Sovet ordusuna qarşı Azərbaycan cəmiyyətinin vahid şəkildə toparlanması, eyni səngərlə yer almasını şərtləndirən əsas səbəb də Azərbaycan cəmiyyətinin özünün milli və siyasi kimliyini müəyyən etməsi idi. Ukrayna təəssüf ki, bu elementlər zəifdir. Ona görə də Rusiya ora belə təhdid edə bilir.
Ukraynanın özünün daxilində separatçı meyillər var. Separatçı meyillər artır. Halbuki o separatçı meyillər belə deyək ki, etnik ayrılıqdan qaynaqlanmır. Məsəl üçün Azərbaycanda Azərbaycana qarşı bir etnik separatizm var. Bu erməni separatizmidir. Bu tamamilə fərqli bir vəziyyətdir. Çünki burada ermənilər və azərbaycanlılar vahid toplum deyillər, vahid millət deyillər. Amma Ukraynada vəziyyət eynidir. Vahid millət var. Ancaq bu vahid millətin bir hissəsi özünü belə deyək ki, o millətin hissəsi hesab etmir. Ona görə də belə narahatçılıqlar yaranır. Qazaxıstan təxminən bu məsələləri həll edib qutarmaq üzrədir. Özbəkistanda bu proses başa çatmaq üzrədir. Hansı istiqamətdə Qazaxıstanda sizcə? Milli kimliyin, siyasi kimliyin formalaşması. Aha. Yəni o, əgər onlar olmasaydı... Amma Tokayev bu Rus məktəblərinin, universitetlərinin yeni açılması ilə bağlıdır bəyanat verir. O önəmli məsələ deyil. Məsəl üçün, Azərbaycanda 350-yə yaxın Rus dilli məktəb var. Kifayət qədər qınalı. Bunları tənqid edirik. Amma bunlar Azərbaycanda milli və siyasi kimliyi zərbə altına qoya biləcək vəziyyətdə deyil. Zədələyə bilir. Məsəl üçün, fərqli fikirlər yaradır, Rusiya yönümlü baxışlar yaradır. Amma bütövlükdə Azərbaycan cəmiyyəti, dediyim kimi, özünün milli və siyasi kimliyini müəyyənləşdirib. Postsovet ölkələrinin demək olar ki, hamısı bu proses keçib. Yalnız Ukrayna və Belarusda bu proses başa çatıb qutarmayıb. Ona görə də Belarusda, siz yəni ki, 2020-ci il seçkilər zamanı müşahidə elədiniz. Orada hakimiyyətə qarşı etirazlar, Rusiya qarşı etiraza çevrilməmişdir. Rusiya qarşı deyildi. O da ondan irəli gəlirdi ki, Belarus cəmiyyəti özünün milli və siyasi kimliyini sona kimi müəyyən etməyib. Ukraynada da bu problemlər belə qaldığı üçün bütövlükdə cəmiyyət ağrı çəkir və əgər bu problemlər nə qədər davam edəcək, cəmiyyətdə də bir o qədər ağrılar olacaq. Ancaq təbii ki, bütün cəmiyyətlər kimi, Ukrayna cəmiyyəti də, Belarus cəmiyyəti də bu yolu keçib başa çatdırmalıdır. Təşəkkür edirik, Xəqan bəy. Dəyərli izləyicilərimiz yayımımızı bayanıb paylaşmağı, kanalımıza abunə olmağı unutmamanızı xahiş edirik. Çox maraqlı mövzular ətrafında Xəqani bəylə müzakirələrimiz davam etməkdədir. Xəqani bəy, Rusiya prezidenti Vladimir Putin isə təhlükəsizlik zəmanəti ilə bağlı Amerika Birləşmiş Ştatlarının cavabından aydın olduğunu bildirib ki, Vaşinqton Rusiyanın fundamental 3 tələbinə məhəl belə qoymur. Ancaq o əvvəllər müharibə təhdidi eləyirdisə, artıq bu çıxışının sonunda bildirib ki, Avropa ölkələrinin bir çoxunda gələn il təbii qaz problemi yarana bilər. Sanki enerji ilə artıq təhdid etməyə başlayıb. Bəli. Təxminən 10 ildən artıqdır ki, Rusiya özünün enerji resurslarını, xüsusilə təbii qazı bir silah halına gətirib, onu dövlətləri, ölkələri şantaj eləyir, təhdid eləyir. Mən xatırlatmaq istəyirəm ki, hələ bu 90-cı illərin ortalarından başlamışdır. Rusiya istədiyi zaman postsovet ölkələrinə verdiyi qazı kəsirdi və yaxud da ki, neft və neft məhsullarını dayandırmana onlara təzyiq göstərməyə çalışırdı. Yəqin ki, izləyicilərimizin yadında olar, 90-cı illərin ortalarında, 90-cı illərin sonuna yaxın idi, səfərlə bilmirəmcə, 97-ci il idi. O zaman Rusiya Ukraynaya verdiyi neft məhsullarını dayandırmışdı və bunu elə bir zamanda etmişdi ki, Ukraynada taxıl mövsümüydü, taxıl biçimi başlayırdı və o taxıl biçiminin qarşısını almaq üçün Ukraynaya verdiyi neft məhsullarını dayandırmışdı, yəni dizel yanacağını dayandırmışdı və ona görə Ukraynada o zaman çox gərgin vəziyyət yaranmışdı. Mən xatırlayıram ki, o zaman Ukraynanın prezidenti Leonid Kuçma Bakıya gəldi, mərhum Heydər Əliyev ilə görüşdü və ondan sonra Heydər Əliyevin göstərişinin Azərbaycan Ukraynaya dizel yanacağı ilə bağlı dəstək göstərdi və Ukraynaya o problemlərini həll edə bildi. Məsəl üçün, biz bunu Gürcüstanın yönəlik hallarda da müşahidə etmişik. Dəfələrlə Gürcüstana qarşı Rusiya eyni təzyiqlərini istifadə edib. İndi də Avropa dövlətlərinin Rusiya qazından asılından istifadə edərək belə təhdidlərdən istifadə edir. Bilirsiniz ki, Avropa özünün qaz təminatının təxminən 40%-ni Rusiyadan aldığı təbii qazın hesabına təmin edir. Bu çox böyük rəqəmdir.
Orta Asiya ölkələrində üzr istəyirəm. Elə bir ki, Rusiya bu qaz təchizatını Avropaya çatdırılmasını maneələr törədir. Qazaxstan məsələsində birbaşa əlaqəsi var bunun. Bəli, bu istər Qazaxstan, istər Türkmenistan, istərsə də məsəl üçün 90-cı illərin əvvəllərində Azərbaycan neftinin Rusiya üzərindən Avropa bazarlarına daşınmasında təkid edilir. Bu da onun məqsədi ondan ibarət idi ki, Azərbaycanın da enerji qaynaqlarının nəzarəti öz əlində saxlasın. İstədiyi zaman kəmərləri dayandıracaqdı və biz neft və qazımızı rahat şəkildə ixrac edə bilməyəcəkdik. Amma o zamanları Azərbaycan rəhbərliyinin də siyasi iradəsinin ortada olması, Azərbaycanın tərəfdaş dövlətlərinin siyasi və diplomatik təsirləri ilə istər Bakı Ceyhan, istər Bakı Subsa layihələrinin işə düşməsi, Bakı Portli layihələrinin işə düşməsi Azərbaycan Rusiyadan asılıdan azaldı. Amma siz qeyd elədiyiniz kimi Orta Asiya Respublikalarının belə bir problemləri mövcuddur. Ona görə də həmin ölkələr çalışırlar ki, Asiya bazarlarına Rusiyadan asılı olmadan Asiya bazarlarına çıxış əldə eləsinlər. Amma bütövlükdə Rusiya çalışır ki, bütün bazarları özünün nəzarətində saxlama çalışır. Bu xüsusilə Avropaya yönəli siyasətində sonlar. Hətta belə fikirlər var ki, Rusiya Suriyədə əsas rejiminin dəstəkləməkdə əsas məqsədi Qətər qazının Suriyə üzərindən Avropaya daşınmasının qarşısını almaq olur. Bilirsiniz ki, Qətər çox böyük qaz ehtiyatlarına malik dövlətlərdən biridir. Dünyanın qaz təminatında önəmli rolu var. O zamanları təxminən bir 11 il əvvəl Rusiya bilirdi ki, Qətər Suriyə üzərindən keçməklə Avropaya qaz kəmərləri çəkməyə çalışır. Lakin Suriyədə çıxan vətəndaş müharibəsi və onun ardında da Rusiyanın dəstəklədiyi Əsad rejiminin hakimiyyətdə qalması o layihəni gündəmindən çıxartdı və Rusiya Avropa qaz bazarlarında özünün dominant rolunu saxlamaqda davam edir. Burada Avropa dövlətlərinin və Avropa dövlətlərində bir sıra siyasətçilərin, iqtidarda olmuş şəxslərin də günahları çoxdur. Çünki, məsəl üçün, onlar Rusiyadan aldıqları rüşvət hesabına, Rusiyanın bir sıra layihələrinin legallaşmasına, gerçəkləşməsinə imkan yaradıqlar və bunlarda Avropanın Rusiyadan asılılığın aradan qalxmasına imkan verilmişdir. Mən xatırlayıram, təxminən bir 10 il əvvəl belə bir gündəmə məsələ gəlmişdi ki, Rusiyanın qaz və neft məhsullarından asılılığı azaltmaqdan ötəri, xüsusilə də maya, daha doğrusu təbii qazdan asılılığı azaltmaqdan ötəri, Avropa sıxılmış qaz idxalatını artırsın. Amma bunun üçün infrastruktur qurulmalıdır. Yəni, zavodlar qurulmalıdır, müvafiq digər infrastruktur qurulmalıdır ki, o idxal olunan maya qaz, sıxılmış qazı sonradan normal halına gətirib istehsalçılara vermək mümkün olsun. O bir qədər belə deyək ki, sərmayə tələb edirdi və digər tərəfdən Qətər Rusiyadan fərqli olaraq rüşvət heç kəsə rüşvət təklif etmədi. Amma Rusiya, bilirsiniz ki, Avropa siyasətçilərini satın alır və xüsusilə Avropada enerji siyasətinə yönəlik qaydaları müəyyənləşdirən qurumlara təsir göstərir və bununla Avropa bazarlarında özünün dominantlığını saxlamağa çalışır. Və nəticəsində gəlsin yerə çatıb ki, bu günləri bu istədiyi zaman Avropanın soyuqdan donmaqla hədələyə bilir. Xəqan bəy, gələk mövzunun daha bir maraqlı yerinə. Demək ki, bu bir neçə müddətdir ki, Ukrayna ilə Rusiya arasında olan bu gərginlik var, müharibə qarşılıqlı hazırlıqları. Bildiyiniz kimi, Rusiya 100 mindən bir qədər artıq bir quru qoşunlarını Ukrayna ilə sərhəddə yığıb və yığmağa da davam eləyir. Qarşılıqlı olaraq Ukraynanı NATO silahlandırır. Yəni, düzdür, əskər göndərməsə də, amma ixtisaslaşmış zabitlər ora göndərir və silah yardımları göstərir. Bunun fonunda dünən belə bir xəbər yayıldı ki, Belarus hərbiçiləri Polşa sərhədlərini siqnal raketləri ilə atəşə tutdular.
gecə səhət mühafizəsinin Bolovejt zastavasında Belarus əsgərləri siqnal raketlərindən atəş açıb. Raket Polşa tərəfinə düşüb. Məlumatda qısa bir belə bir məlumat var. Amma sanki elə də böyük necə deyirlər bir böyük geniş bir hərəkətin başlanğıcı kimi qiymətləndirənlər də oldu bunu. Siz necə qiymətləndirirsiniz? Rusiya artıq müharibəyə başlayır. Elə bir özünün arxa bağçası kimi baxdığı Belarusiyada mı başlayacaq müharibəyə Şərqi Avropada? Bunlar hamısı təxribatçı əməllərdir. Bundan əvvəl mən qeyd etmək istəyirəm ki, 2 gün əvvəl Rusiyanın qırıcı təyyarəsi Estoniyanın hava məkanından daxil olmuşdu. Bu Belarusda baş verən hadisədə onun davamıdır. Rusiya burada təxribatlara əl atır və hesab edir ki, bu təxribatlar cavabsız qalacaq. Özünü müstəsna bir dövlət kimi aparmağa çalışır. Hesab edir ki, bunun müstəsna hüquqları var. Hər kəs özünün şərtlərini diktə edə bilər və istər Estoniya ilə bağlı, istər Polşa ilə bağlı son günlər baş vermiş təxribatlar Rusiyanın təcavüzkar siyasətinin tərkib hissəsidir. Təbii ki, belə bir hadisədən sonra müharibə başlasa, Rusiya bunu belə deyək ki, sərt bir xəta bir hadisəni kimi qiymətləndirib. Qeyd edə bilər ki, o bir əsgərin xətası olub və bir təyyarəçinin səhv olub ki, hava məkanına girib. Siz gərək buna qarşı hərbi gücdən istifadə etməkdir. Ona görə də NATO və Avropa ölkələri hələlik təmkinlə davranırlar. Bilirsiniz ki, bir neçə il əvvəl Suriya ərazisində də Rusiya Türkiyə qarşı eyni təxribatları əl atırdı. Dəfələrlə Rusiyanın təyyarələri Türkiyənin hava məkanına daxil olurdu. Sonra da vurdular. Axırda Türkiyə onlardan birini vurmaq məcburiyyətində qaldı və ondan sonra Rusiya o hərəkətlərini yığışdırdı. Rusiya indi də eyni siyasəti Avropa dövlətlərinə qarşı aparır və hələlik müharibə bəhanə verməmək üçün mən hesab edirəm ki, Avropa dövlətləri NATO bütövlükdə təmkinlə davranır. Çünki Rusiyanın tərəfdaş ölkələrə güclü nümayiş etdirməkdən başqa əlində hər hansısa başqa bir təsir elementləri yoxdur. Ona görə də digər tərəfdə, qarşı tərəfdə Rusiyanın bu güc təhdidi ilə bağlı məsələdə bir qədər təmkinlə davranmağa çalışır ki, məsələləri daha da qarizləşdirib qaçılmaz hala gətirməsinlər. Təşəkkür edirik Xəqan bəy. Xəqan bəy, deməli bir məsələ də var. Burada biz başlıqda xəritələrini də yerləşdirmişik. Olası müharibədə Avropada ciddi analitiklər, politologlar da bu fikirdədirlər ki, Rusiya çox böyük böhran qarşısında qalıb parçalanacaqdır. Bu parçalanmanı siz necə mümkün hesab edirsiniz? Çünki Rusiyanın daxilində belə bir paradoksal bir məqam var ki, məsələn, Rusiya Ermənistanın, ermənilərin Azərbaycan ərazilərində öz müqəddəratını həll eləməyini dəstəkləyir, amma eyni zamanda özünün daxilində nə qədər başqa xalqlar yaşayır və özlərinin müxtar respublikaları var. Yəni, separatizmi dəstəkləyir dünyada, amma özü də separatizmə məruz qala bilərmi sonunda, bu böhranın sonunda? Təbii ki. Bilirsiniz, Ruslan bəy, mən sizin yaratdığınız imkandan istifadə edərək bir məsələni qeyd etmək istəyirəm. Rusların son, belə deyək ki, 300 ildə yaratdıqları 3 dövlət var. Onlardan birincisi Rus imperiyasıdır, Rusiya imperiyasıdır. Romanovların hakimiyyətdə olduğu Rusiya imperiyasıdır. İkincisi Sovet İttifaqıdır, üçüncüsü isə hazırki Rusiya Federasiyasıdır. Rusiya Federasiyası Rusların bundan əvvəl yaratdığı hər iki dövlətin müqayisədə ən zəif dövlətdir. İstər Rusiya imperiyası, istərsə də Sovet İttifaqı müasir Rusiya Federasiyasından dəfələrlə güclü idi. Rusiya imperiyasında hakimiyyət bilirsiniz ki, monarxik sistem idi. Orada hakimiyyət atadan oğula və yaxud da ki, qardaşdan qardaşa keçirdi. Yəni, ailə daxilində. Bəli, monarxiya rejimi idi. Və hakimiyyətdə, indiki hakimiyyətdən, Rusiyanın indiki hakimiyyətindən daha dayanaqlı idi. Çünki o zaman bilirsiniz ki, tarixdə belə bir təsəvvürlər var idi ki, yəni bəşəriyyətin belə bir təsəvvürləri var idi ki, monarxiyanın kökü ilahiyə ilahi
mənşəlidir. Allahın iradəsi ilə seçilib. Rasputinə görə yaratmışdılar. Allahın iradəsi ilə seçilib bu hakimiyyət və ona görə də insanlar o hakimiyyətə qarşı belə deyək ki, çox itaatkarcasına davranırdılar. Hesab edirdilər ki, bunları Allah seçib və bunlara qarşı itaatkarlıq göstərmək lazımdır. İndiki İran kimi. Bəli, təxminən. Amma məsəl üçün İran keçmiş belə daha doğru deyək ki, keçmiş İran şahı məsəl üçün onu da İran əhalisi hesab edirdi ki, bu nəsli Allah seçib. Ümumiyyətlə, bütün kral ailələri, sülalələri hesab olunur ki, bunların hakimiyyətinin ilahi mənşəlidir. Bunlar Allah tərəfindən seçilib. Amma bax, o hakimiyyət nə nəticəsində dağıldı? Rusiyanın müharibədə məğlub olması birinci nəticəsində. Bəli, birinci dünya müharibəsinin yekunlarında həmin böyük imperiya dağıldı. Baxmayaraq ki, həmin imperiya indiki Rusiya Federasiyasının dəfələrlə güclü, qüvvətlidir. Sovet İttifaqı da indiki Rusiya Federasiyasının dəfələrlə güclüdür. Amma o da Əfqanistandakı müharibədə məğlubiyyətinin sonunda o da dağılmaq məcburiyyətində qaldı. Tarixin səhnəsindən silindi. İndiki Rusiya Federasiyası da mən 100% əminəm ki, hər hansısa bir xarici müdaxilədə məğlub olarsa, məsəl üçün, o Suriyada məğlub olsaydı, Rusiyada mərkəzdən qaçmanı sürətləndirəyəkdir. İndi də əgər Ukraynaya qarşı hərbi müdaxiləyə başlayarsa və məğlub olarsa, bu təbii ki, Rusiyanın daxilində mərkəzdən qaçmanı sürətləndirəcək. Mən qeyd etmək istəyirəm ki, məsəl üçün, Rusiyanın tərkibində mərkəzdən qaçma meyilləri həddindən artıq güclüdür və son zamanlar bu daha da güclənir. Və əgər nəzərə alsaq ki, sınırlı türklər, müsəlmanlar, türk mənşəli xalqlar və bütövlükdə qeyri-ruslar arasında mərkəzdən qaçma meyilləri çox böyükdür. Bilirsiniz, Rusiya həddindən artıq böyük dövlətdir və Rusiyanın resursları yetmir ki, bütövlükdə ölkə arasında eyni vəziyyət yaratsın. Moskva ilə Yakutsk arasında çox böyük fərq mövcuddur. İnsanların həyat tərzində çox böyük fərq mövcuddur. Burada insanlarda belə təəssürat yaradır ki, mərkəz ayrı seçilik edir və regionlarda əhalinin vəziyyətinin yaxşılaşması onu düşündürmür. Bu da təbii ki, etnik və milli kimlik üzərindən belə deyək ki, ayrılmaları gündəmə gətirən əsas faktorlardan birinə çevrilir. İndi də Rusiyada vəziyyət elə bir haldadır ki, Rusiyanın yeganə bir kiçik hərbi toqquşmada olsa belə məğlubiyyətə Rusiyada çox böyük fəsadla yaradacaq. Mən onu da izləyicilərin diqqətinə çatmaq istəyirəm ki, Rusiyada nüfuzlu ictimai siyasi xadimlər, elm xadimləri, ədəbiyyat adamları bir müharibə əleyhinə vətəndaş təşəbbüsü ilə çıxış ediblər və bunu müharibə əleyhinə böyük hərəkata çevirməklə hakimiyyət hədələyirlər və bəşəriyyətin tarixi də göstərir. Belə böyük müharibə əleyhinə hərəkatlar İslamın rejimi çökdürmək qüdrətindədir. Məsəl üçün, Sovet İttifaqı Əfqanistana ordu yerdəndə o zamanlara cəmi 8 nəfər etiraz edib. 8 vətəndaş, Sovet İttifaqının 8 vətəndaşı. Təbii ki, onlar nüfuzlu şəxslər idi, cəmiyyətdə tanınan şəxslər idi, aralarında akademik Safarov kimi şəxslər var idi. Cəmi 8 nəfər ona etiraz etmişdi. Amma indi Rusiyada yüzdən, minlərlə adam, hansı ki cəmiyyətdə nüfuzları var, onlar müharibə əleyhinə çağırışlar edirlər. Hətta bəzi ictimai siyasi xadimlər açıq bəyan edirlər ki, əgər Rusiya Ukraynaya qarşı müharibəyə başlayarsa, o zaman onlar Rusiya hakimiyyətinin bu müharibədə məğlub olması üçün əllərindən gələni edəcəklər. Putinlə video konfransda bildirirlər, hətta bu ziyalı var idi bir yaxınlarda. Bəli. Putin açıq bildirdi ki, gəlin bizim yaşamaq istəməyən xalqları buraxaq. Putin də onu hədələdi. Bilirsiniz, Rusiyada Rusların özü də artıq indiki hakimiyyətin avanturist siyasətindən yorulublar. Çünki, məsəl üçün, Rusiyada həyat səviyyəsi 8 ildə arda-arda pisləşir. Əhalinin milli gəlirləri azalır. Ölkənin təbii sərvətləri dövlətin güclü olmasına imkan yaratsa da,
dövlətin belə deyək ki, pul gəlirlərinin artmasına imkan versə də, bütövlükdə insanların sosial vəziyyəti pisləşir. Bu 8 ildə ardarda qeydə alınır ki, Rusiyada hər ötən ilə nisbətən vəziyyət daha da pisləşir. Bunu hər kəs öz həyatında hiss eləyir. Digər tərəfdən yaradıcı insanların öz fikirlərini azad ifadə etməsinə çox böyük əngəllər var, böyük repressiyalar həyata keçirilir və xüsusilə son zamanlar üzə çıxan işgəncə faktları Rusiya cəmiyyətini sirkələyib. 10 minlərlə, yəni onu dəqiq sayını siyasi bilmir, amma 10 minlərlə video, foto, görüntü mövcuddur ki, insanlara qarşı ağla gəlməz işgəncələr verilir. Bu, Rusiya cəmiyyətində... Hansı müstəvidə mövzu istəyirəm? O, əsasən həbs xanalarda və istintaq saxlama yerlərində insanlardan etiraf edici ifadələr alınması və yaxud da ki, insanları xüsusi xidmət orqanları ilə əməkdaşlığa məcbur etmək üçün çox ağır işgəncələr verir. Əgər bizim izləyicilər bununla maraqlanmasıdırlar, Qlaqnet saytı var, onunla girib baxa bilərlər. Yəni, ona baxmaq da mümkün deyil. Elə dəhşətli işgəncə faktları var ki, sanki bu 2000 il əvvəl baş vermiş bir cinayət idi. Mənim xatirimə düşdü, böyük rezonans doğurmuşdu bu yaxınlarda da, milyonlarla baxış sayı yığmışdı YouTube platforması. Yəni, o bütün o amillər Rusiyada dövlətə qarşı inamsızlığı, dövlətdən narazılığı artırır və hakimiyyətin əməlləri bütövlükdə yönəlir dövlətə qarşı. Çünki hakimiyyət dövləti təmsil eləyir. Dövlət hakimiyyətin bir iqtidar təmsil eləyir. O iqtidarın əməllərinə görə dövlətin özünə qiymət verilir. Dövlət siyasəti, yəni dövlət belə deyək ki, müstəsnən bir qurum deyil, bu bunun institutları var, mexanizmləri var və dövlət hakimiyyəti bu mexanizmlər, institutlar vasitəsilə həyata keçirilir. Dövlət hakimiyyətinin təmsil edən iqtidarlar da faktik olaraq dövlət siyasəti müəyyən etdiyi üçün onların siyasətinə görə dövlətə qiymət verilir. Və bu günləri Rusiyada Rusiya dövlətindən narazılıq Putinin 20-lik hakimiyyətinin nəticəsidir. Təşəkkür edirik Xəqani bəy, bu maraqlı məqamlara da işıq tutdunuz. Dəyərli izləyicilərimiz, xahiş edirik yayımızı bəyənməyi unutmayasınız. Xəqani bəy, mən dünən axşam sosial şəbəkələrdə sizin şəxsi hesabınız üzərində mən gördüm. Demokratiya naminə Ukraynaya dəstək platformasının Azərbaycan xalqına və dünya birliyinə bir müraciəti yayımlandı. Bu müraciət açıq bir müraciətdir və hər kəs imzalaya bilər. Mən istəyərdim bu müraciətin içəriyi haqqında və ümumiyyətlə məqsədləri haqqında izləyicilərimizə bizə məlumat verəsiniz. Çox sağ olun. Təşəkkür edirəm. Bu təşəbbüsün yarama səbəblərindən əsası odur ki, Azərbaycan postsovet məkanının tərkib hissəsidir. Postsovet məkanında baş verən bütün hadisələr bu və digər şəkildə Azərbaycana təsir edir. Ukrayna ətrafında baş verən hadisələr isə birbaşa Azərbaycanın həyati maraqları ilə bağlıdır. Çünki Azərbaycan da Ukrayna kimi beynəlxalq hüquqdan irəli gələn haqq və hüquqlarını həyata keçirmək istəyən bir dövlətdir. Azərbaycan özünün müttəfiqlərini, tərəfdaşlarını özü müəyyən etmək istəyən bir dövlətdir. Ukrayna da bizim kimi özünün müttəfiq tərəf və tərəfdaşlarını müəyyən etmək niyyətində olan keçmiş Sovet Respublikasıdır. Bizimlə birlikdə postsovet məkanına aid bir ölkədir. Əgər bu günləri Ukraynanın özünün beynəlxalq hüquqdan irəli gələn haqq və hüquqlarının həyata keçirilməsinin qarşısı alınırsa, bu sabahları Azərbaycana qarşı tətbiq olunacaq. Sabah Azərbaycana imkan verilməyəcək ki, özünün müttəfiqlərini və tərəfdaşlarını seçsin. Bu da təbii ki, Azərbaycan xalqının həyatı maraqlarına zidd olduğu üçün biz hesab edirik ki, Ukraynanın mübarizəsi həm də Azərbaycan xalqının, Azərbaycan dövlətinin milli maraqları çərçivəsindədir və onu dəstəkləmək lazımdır. Bu təşəbbüsün irəli gəlməsinin, meydana gəlməsinin digər səbəbi isə ondan ibarətdir ki, Rusiyanın, bilirsiniz ki, çox geniş informasiya resursları mövcuddur. Azərbaycanda da... Böyük dezinformasiyadır. Azərbaycanda da informasiya əsasən Rusiya, Türkiyə və qismən də İran üzərindən gələn məlumatlar üzərində formalaşır və istər Azərbaycan ərazisində olan
informasiya vasitələrindən, istərsə də özünün məxsus olduğu informasiya resursları vasitəsilə Azərbaycana ötürdüyü məlumatlar, xəbərlərlə yanlış bir məlumat formalaşdırmağa çalışır və bəzən də qismən də buna nail olur. Məsəl üçün, siz də biraz öncə qeyd elədiniz, Putinin o təhlükəsizlik məsələsi ilə bağlı adam bir dövlət başçısı, bir sənədi öz maraqları çərçivəsində tamamilə səhv çatdıraraq, ifadə edərək cəmiyyəti aldatmağa çalışır, dünyanı aldatmağa çalışır və Azərbaycan cəmiyyəti də Rusiyanı aldatmağa çalışdığı, yanıltmağa çalışdığı cəmiyyətlərdən biridir. Ona görə də biz hesab etdik ki, bu məsələlərlə bağlı xüsusi bir platformaya çıxış etmək və daha çox həqiqətləri insanlara çatdırmaq lazımdır ki, Rusiya Azərbaycanda özünün informasiya resurslarından istifadə edərək yanlış yayıldıra bilməsin. Bilirsiniz ki, Ukrayna və Azərbaycan arasında Sovet İttifaqı dağıldıqdan sonra həmişə dost münasibətləri mövcud olub. Mən biraz öncə qeyd etdim Azərbaycanın dəfələrlə Ukraynaya dəstəyini, Ukraynanın Azərbaycana dəfələrlə dəstəyi olub. İndi Ukrayna ilə Türkiyə arasında çox yaxşı münasibətlər var. Bildiyim qədər yaxın günlərdə, səhv etmirəmsə, 2 gün sonra Rusiya ilə Ukrayna ilə Türkiyə arasında sərbəst ticarət haqqında əməkdaşlıq müqaviləsi. 3-cü gün bəli, səfəri gözlənilir üzrə Mərdoğanın Ukrayna. Bəli. Yəni faktiki olaraq bu coğrafiyada Türkiyə, Ukrayna, Azərbaycan, Türkiyə, Ukrayna, Gürcüstan, Azərbaycan belə əməkdaşlıq platformaları yaranır. Bunlar hamısı Azərbaycanın milli maraqlarına cavab verən məqamlardır. Biz bundan hamısının həyata keçməsində çox maraqlıyıq. Rusiya isə bütün bunların qarşısını almaqda maraqlıdır. Çalışır ki, bütün bunların qarşısını alsın. Necə ki, bir zamanlar Guam var idi, Guamın inkişafının qarşısını aldı və digər regional... Azərbaycan da çox isti yanaşmadı, amma halbuki təhlükəsizlik konsepsiyasına salınmışdı Azərbaycan. Bilirsiniz necədir? Təbii ki, Azərbaycan hakimiyyətinin o yöndəki siyasətini tənqid eləmək olar və lazımdır. Ancaq qeyd etmək lazımdır ki, o zamanlara Rusiya qarşı münasibətlər bir qədər fərqlidir. Dünyada da və xüsusilə qərbdə belə yanaşma mövzudur ki, post-sovet məkanındakı münasibətlər sistemin Rusiya həll etməlidir və ona görə də Rusiyanın istədiyinə göz yumurdular və Rusiya da istədiyini edirdi. Və o zaman Azərbaycanın və yaxud da ki, Gürcüstanın buna qarşı tək başına dayanmaq imkanları yox idi. Ancaq indi dünya çox dəyişib, regiona yeni dövlətlər, yeni oyuncular daxil olub. Bilirsiniz ki, artıq Türkiyə bütün post-sovet məkanda çox geniş siyasət aparır, istər Ukraynada, Gürcüstanda, Azərbaycanda, Orta Asiyada. Məsəl üçün, Gürcüstandakı siyasəti Azərbaycandakindən bəlkə də bir qədər öndədir. Ukrayna ilə bağlı siyasəti ilə də bağlı on demək olar. Bəzən yanlış olaraq belə təqdim olunur ki, güya Türkiyə yalnız Azərbaycan üzərindən post-sovet məkanında hərəkət edir. Tamamilə yanlışdır. Azərbaycana gəlməzdən öncə Türkiyə Gürcüstanda mövcud idi. Son zamanlar qeyd elədim ki, Ukraynada çox güclü öz təsir imkanlarını yaratmağa başlayıb, Orta Asiya asılmağa başlayıbdır. Digər tərəfdən Avropa dövlətləri, məsəl üçün, Böyük Britaniya Avropa Birliyindən çıxdıqdan sonra çox müstəqil siyasət yürüdü və özünün bu post-sovet məkanı ilə bağlı siyasət doktrinasını tamamilə yeniləyib. Əgər əvvəllər Londonun bu bölgəyə yönəliş siyasəti Avropa Birliyinin siyasi doktrinasının təkib hissəsi idisə, amma artıq Böyük Britaniya müstəqil bir siyasət aparmağa çalışır və bölgəyə güclü şəkildə daxil olmaqdadır. Digər tərəfdən Amerika Birləşmiş Ştatları artıq bir neçə ildir bölgədədir və getdikcə güclənməkdədir. Məsəl üçün, Çin Xalq Respublikası da Orta Asiyada çox güclü təmsil olunur və digər ərazilərə də öz təsir imkanlarını yaymaq. Təsəvvür eləyin, Afrikada özür istəyirəm Xəqani bəy. Artıq Afrikada o Fransanın bəzi o müstəmləməkə dəyişimlərdə formatı, orada orduları var axı, sömürgə sistemi var.
Artıq orada Çinin bir de analizində var ki, Çinin təsiri ilə orada ölkələr artıq iki dövlət adları qərbə deyə üzrlü bilsinlər izləyicilərimiz və siz Fransa ordularının oradan çıxmasını istəyirlər. Bilirsiniz. Hətta yəni demək istəyirəm ki, hətta Afrikaya kimi uzanıb bu Çin. Təbii bu təbii bir prosesdir. Çünki yəni Çin çox güclənir, böyük iqtisadi gücə çevrilibdir. Çox böyük maddi və texnoloji imkanları var. Hər bir eyni zamanda Çin böyük bir bazardır. Dünyanın ən böyük bazarıdır. Bu Çin iqtisadi cəhətdən bütün dövlətlərin maraqlarını cəlb edir. Bütün dövlətlər Çinlə iqtisadi tərəfdaşlıqda maraqlıdırlar, əlaqələrdə maraqlıdırlar və Çin özünün nəhəng maliyyə resurslarından istifadə edərək özünün təsir dairəsini Afrikadan tutmuş, postsovet məkanına kimi yaymağına məşğuldur. Bunu bütün ölkələr edir. Amma Rusiyanın bu imkanları yoxdur. Rusiyanın nə böyük maliyyə imkanları yoxdur. Nə texnoloji imkanları yoxdur. Yəni Rusiya Çin kimi iqtisadi cəhətdən cəlbedici ölkə deyil. Və yaxud da ki, texnoloji cəhətdən Çin kimi cəlbedici ölkə deyil. Siyasi sisteminə görə Avropa kimi cəlbedici deyil. Cazibəsi yoxdur. İqtisadi imkanlarına görə Avropa kimi cəlbedici deyil. Rusiyanın əlində yeganə qalan bir vasitə var. O da qaba gücdür, hərbi gücdür. Ondan başqa Rusiya dövlətləri heç nəyindən cəlb eləmir. Məsəl üçün, Azərbaycan cəmiyyəti üçün Rusiya nə deməkdir? Biz Rusiyadan nə gözləyirik? Rusiya bura böyük investisiya qoyası dövlət deyil. Rusiya bura texnoloji yeniliklər ixraz edəsi ölkə deyil. Amma məsəl üçün, bütün ölkələr gözləyir ki, Çin onun texnoloji yeniliklərinə yiyələnməsində, texnologiya sahəsinin inkişaf etməsində yardım edəcək, özünün sərmayəsini qoyacaq və texnologiya. Bilirsiniz, sərmayə təkcə pul demək deyil, sərmayə həm də texnologiya deməkdir. Gələcəyə yatırır. Bəli, əgər qərbin sərmayəsi olmasaydı, biz Xəzər neftini hasil edib və ixraz edə bilməzdik. Qərb bura sərmayə qoymaqla, yəni pul və texnologiya yatırmaqla bu imkanları yaratdı. Başqa dövlətlər də məsəl üçün Çindən onu gözləyir ki, gələcək onun enerji resursların və faydalı qazıntıların istismarına yardım edəcək, dünya bazarlarına çıxarılmasına yardım edəcək və bundan hər iki tərəf gəlir əldə edəcək. Digər tərəfdən Çin dünyada texnologiya sahəsində ikinci ən çox inkişaf etmiş dövlətdir. Hər bir dövlət bundan yararlanmağa çalışır. Amma bundan heç bir Rusiyada yoxdur və Rusiya istəyir ki, bu miskin vəziyyətində bir müstəsna dövlət kimi özünü təqdim etsin. Halbuki əgər bir normal belə deyək ki, rəy sorğusu keçirilsə, cəmiyyətlərin rəyini öyrənilsə, görsənər ki, dövlətlərin heç biri, cəmiyyətlərin heç biri Rusiyadan hər hansısa bir özü üçün faydalı nəyisə gözləmir. Ona görə də hər kəs başqa-başqa istiqamətlər, hər bir dövlət başqa-başqa istiqamətlərə yön alır. Şərqi Avropada yerləşən Ukraynadır, Belarusdur, Moldavadır, Azərbaycan, Ermənistan, Gürcüstan. Bunlar Avropaya yönəlir. Orta Asiyadakılar isə Çinə doğru yönəlir. Cənubi Koreya, Yaponiya doğru yönəlir. Hindistana doğru yönəlir. Rusiyada bunları anlamaq, bunların qarşısını almaq imkanlarında malik deyil. Hesab edir ki, bu ölkələri hərbi gücünə təhdid etməklə özünün təsir dairəsində saxlaya bilər. Bunlar çox mənasız bir işlərdir. Yəni, çünki bunun perspektivi yoxdur. Xalqları bir gün qorxutmaq olar, bir il qorxutmaq olar. Amma bunun sonu yoxdur. Rusiya öz əhalisini normal yaşayışla təmin edə bilmirsə, başqa xalqlara nə verəcək? Rusiyanın özü qərbin texnologiyasından, Çindən ithal edilədiyi texnologiyadan asılıdırsa, başqa xalqlara nə verə bilər? Məsəl üçün, 30 il əvvəl Sovet İttifaqı dünyada kosmos sahəsində lider dövlət idi. Amma bu günləri Rusiya, onun varisi olan Rusiya, Amerikanın şirkətləri ilə belə rəqabət aparmaq gücündə deyil. Nə ki, Amerika ilə, Amerikanın ayrı-ayrı özəl şirkətləri ilə rəqabət aparmaq gücündə deyil. O şirkətlər dəfələrlə ucuz kosmos xidmətləri göstərir. İndi bilirsiniz ki, kosmosa maraq çox artıb, hər bir dövlət istəyir ki, kosmosdan özü üçün istifadə eləsin, Sputniklər və digər şeylər. O Sputniklərin
kosmik silah çıxarılmasının ən ucuz yolu Amerikanın özel şirkətlərə təklif edir. Bəli. Ona görə də, məsələn, Rusiya bütün sahələrdə, hansı sahəni götürsənin, Rusiyada bir çöküş yaşanır. Rusiya hesab edir ki, bunun qarşısını ancaq güc tətbiq etməyini almaq olar. Amma bütün imperiyaların, Roma imperiyasından bugünə kimi bütün imperiyaların tarixi onu göstərir ki, iqtisadi və sosial cəhətdən çökən ölkəni heç bir güc ayaqda saxlaya bilməz. Təşəkkür edirik Xəqani bəy. Dəyərli izləyicilərimiz, maraqlı müzakirəmiz davam etməkdədir. Yayını maksimum bəyəni paylaşmağı unutmamağınızı sizdən xahiş edirik. Xəqani bəy, bildiyiniz kimi ötən gün, mən istəyirəm artıq gələk ölkə daxilinə, ötən gün 2021-ci ildə səfirləməsi imzalanmışdı Şuşa bəyannaməsi. 2021-ci ildə imzalanan Şuşa bəyannaməsi Respublikanın parlamentində təsdiq olundu. Azərbaycan Respublikasının parlament tərəfindən təsdiq olundu. Əlbəttə, bu sənədin Azərbaycanın milli təhlükəsizlik konsepsiyası çərçivəsində necə önəmli bir sənəd olmağını hamımız dərk edirik. Mən istəyərdim ki, bu parlamentdə bu təsdiq olunmasından sonra artıq növbəti baş verə biləcək Rusiyanın, o siz dediyiniz, qaba gücünün ehtimalı, digər başqa variantlar, nə gözlənilə bilər, nələr baş verəcək, Qarabağda nəsə bir dəyişikliklər baş verəcəkmi bu sənədin də qəbulundan sonra? Çünki artıq bu sənəd o deməkdir ki, Türkiyə Cumhuriyyəti Azərbaycan Respublikasının təhlükəsizliyinə birbaşa, necə deyirlər, ötəri götürüb də belə, sadə deyilsin. Bəli, mən qeyd edəyim ki, hələ 2010-cu ildə o zaman Türkiyə prezidenti olan Abdullah Gülən, Azərbaycan prezidenti İlham Əliyev arasında imzalanmış bir əməkdaşlıq müqaviləsi də var. O da dövlətlərin bir-birinə təhlükəsizliklə bağlı yardım etməsini nəzərdə tutur. Mən hesab edirəm ki, Şuşa bəyannaməsi də onun davamıdır, ancaq sonu deyil. Bunun daha sonu da əməkdaşlığın dərinləşdirilməsindən ibarət olacaq. Mən bir məsələni qeyd etmək istəyirəm ki, xatırlayırsa, 44 günlük müharibə zamanı Prezident İlham Əliyev çox bütün dünyada çox bir səs-küy yaratmış, çox bir diqqət çəkmiş bir açıqlama vermişdi. Bildirmişdi ki, Türkiyənin o F-16 F-16 təyyarələri ilə bağlı sual veriləndə bildirmişdi ki, o Azərbaycana qarşı bir aqressiya olacağı halda cavab vermək üçün nəzərdə tutulub və Azərbaycandadır. Halbuki onlar Ermənistana qarşı və yaxud Dağlıq Qarabağda aparılan müharibə üçün nəzərdə tutulmamışdır. Məhz Prezidentin qeyd elədiyi kimi Azərbaycana üçüncü bir ölkə tərəfindən təcavüz ediləcəyi halda onun qarşısını almaqdan ötən nəzərdə tutulmuşdur. Və o da məhz həmin Şuşa bəyannaməsinin belə deyək ki, sahədəki görüntüsüydü. Çünki Azərbaycan Ermənistandan dəfələrlə, ən aşağısı 5 dəfə qüdrətli dövlətdir və Azərbaycanın Ermənistan kimi bir rəqibi, düşməni yoxdur. Azərbaycana gələ biləcək təhlükə Rusiyadan gələ bilər və yaxud İrandan gələ bilər. Və hər iki dövlətdən Azərbaycan özünü qorumaq üçün güclü tərəfdaşa ehtiyacı var, güclü müttəfiqə ehtiyacı var. Türkiyədə Azərbaycanın təbii müttəfiqidir və bu müttəfiqliyin sənəd üzərində rəsmiləşdirilməsi də hər iki xalqın, bütövlükdə isə bölgənin maraqlarına uyğundur. Təşəkkür edirik Xəqani bəy. Dəyərli izləyicilərimiz, Xəqani bəy bizim studiyamızın qonağıdır. Sizin burada mən yazdığınız rəyləri oxuyuram. Əgər suallarınız varsa, ünvanlaya bilərsiniz bizim dəyərli qonağımız Xəqani bəyə. Moderatorumuz da nəzarət edir. Mən də ara sıra göz yetirirəm. Xəqani bəy, mən istəyərdim ki, Azərbaycanın daxilindəki siyasi proseslərə bir qədər də analiz edir ayrı. Bildiyiniz kimi, ötən gün bizim parlamentin üzvü Cavanşir Feyziyevin London məhkəməsi tərəfindən müsadirə olan 5.6 milyon funt sterlinq necə deyirlər, əmlakı xalqdan belə deyirlər ki, oğullarına aparan əmlakı var. Əlbəttə, bu bir qədər daha çox siyasi yanaşmada danışıla biləcək bir mövzudur. Amma istənilən halda bir politolog olaraq mən istəyirəm siz analiz edəyəsiniz ki, baxın, bu münasibətlərdə ölkənin belə bir gərgin vəziyyətində iqtidar komandasının üzvü, daha doğrusu əslində müstəqil
Bəli, bəli. Müstəqil deputatdır, amma hər halda parlamentdəki reallıqları bildikdə nə də cəmiyyət də böyük etiraz göstərir, bəli, təpki göstərir. Yəni cəmiyyətdə bu növbəti etiraz dalğasını, hətta etiraz aksiyalarına vüsət ala bilərmi, kesə bilərmi o müstəviyə? Təbii ki, bilirsiniz, Azərbaycan hakimiyyətinin xarici siyasəti ilə bağlı bir çox məqamlarını haqlı hesab etdiyimiz üçün dəstəkləmişik. Məsəl üçün, Azərbaycan hakimiyyətinin Türkiyə ilə yaxınlaşma siyasətini, Azərbaycan hakimiyyətinin İsraillə münasibətlərini, Azərbaycan xalqının, dövlətin maraqları uyğun hesab etdiyimiz üçün dəstəkləmişik və hətta bir qədər də irəli getməsinə çağırışlar etmişik. Məsəl üçün, mən dəfələrlə çağırışlar etmişəm ki, Azərbaycanın İsraildə səfirliyinin açılmasının vaxtı çoxdan çatıb, bunu etmək lazımdır. Belə məsələlərdə bizim Azərbaycan hakimiyyətinə verdiyimiz dəstək var və hesab edirik ki, Azərbaycan maraqlarını təmin edən addımlar, siyasət dəstəklənməli. Ancaq onu da qeyd edim ki, Azərbaycan hakimiyyətinə daxili siyasət tamamilə bərbat gündədir. Azərbaycan hakimiyyəti neft və qaz gəlirlərinin onun belə deyək ki, sosial vəziyyəti nəzarətdə saxlamasına imkan verdiyini düşünür və bu yanaşmadan çıxış edir. Həqiqətən də Azərbaycanın dövlət gəlirləri iqtidara imkan verir ki, sosial öhdəsiliyi vaxtlı-vaxtında yerinə yetirsin. Yəni, əmək haqqlarıdır, pensiyalardır və digər müavinətlərdir. Bunlar vaxtlı-vaxtında verilir və çox böyük gərginlikdə yarananda onları artırmaqla o sosial gərginliyi bir qədər azaldır. Amma Azərbaycan hakimiyyəti bir şeyi unudur. Hakimiyyətlərə qarşı etirazlar yalnız əhalinin sosial vəziyyəti pisləşəndə baş vermir. Bu daha çox hüquq müstəfisində qanunsuzluqlar yaranlıqda baş verir. Yəni, insanların ədalətə inamı sarsıldıqda insanların dövlətə inamı sarsılır. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti bu Cavanşir Feyziyevin Londonda müsadirə olunduğu iddia edilən sərvəti ilə bağlı doğru, düzgün bir araşdırma aparılmasını və cəmiyyətə təqdim edilməsini təmin edəcək. Əks halda Cavanşir Feyziyevin bu əməlindən Azərbaycan hakimiyyəti zərər görəcək. Onun həqiqətən də sizin də qeyd elədiyiniz kimi onun üzərinə kölgə düşəcək. Burada Cavanşir Feyziyev müstəqil deputat olsa da, hakim partiyanı təmsil etməsə də, Azərbaycan deputat korpusunu təmsil edir, Azərbaycan qanunverici orqanın təmsilçisidir. Digər tərəfdən bu adamın böyük biznes sahibi olduğu ortalığa çıxır. Ailə üzvlərinin bu ölkədən bu sərvəti necə çıxardığı bu saatlar müzakirə mövzudur. Hesab edirəm ki, Azərbaycan hüquq mühafizə orqanları bu məsələyə aydınlıq gətirməlidirlər. Bu məsələnin şəffaf və ədalətli olacağına cəmiyyəti inandırmaq üçün isə hesab edirəm ki, Milli Məclis Cavanşir Feyziyev deputat mandatını məhrum etməlidir. Çünki bu zaman onun haqqındakı məhkəmə, daha doğrusu hüquq mühafizə orqanlarına aparacağı araşdırma daha şəffaf hesab oluna bilər, daha ədalətli olacağına ümid ola bilər. Hesab edirəm ki, Azərbaycan hakimiyyəti bunu edəcək. Çünki əks halda belə qənaət yaranacaq ki, Azərbaycan hakimiyyəti ölkədən çıxarılan pulların taliyyə ilə maraqlanmır. Çünki bu günləri Azərbaycan cəmiyyətində çox sayılı suallar var. Necə olur ki, ölkəyə qanunsuz pul gətirdiyi iddia olunan şəxslər həbs olunur, bir neçə illik həbsə məruz qalır. Ancaq ölkədə milyonlarla pul çıxardığı və bununla bağlı heç bir sənəd təqdim etmədiyi adamlara qarşı heç bir tədbir görmür. Məsəl üçün, əgər o şəxslər, istərsə Cavanşir Feyziyev, istərsə də onun ailə üzvləri girsək sərvətlərini dəfələrlə cəmiyyətə açıqlasaydılar və şəffaf şəkildə onun vergilərini, verdiklərini cəmiyyətə açıqlasaydılar, bugün bu suallar yaranmazdı. Ancaq, məsəl üçün, onun həyat yollaşının adına bir neçə milyon vəsait olduğu qeyd olunur. Ancaq Azərbaycanda həmin şəxsin heç, belə deyək ki, adına bir manat olması ilə bağlı da məlumat yoxdur. Bilirsiniz ki, qərbdə hər kəs özünün sərvətini açıqlayır və məlum olur ki, kimin nə qədər sərvəti var. Əgər Cavanşir Feyziyevin ailə üzvlərinin sərvəti ilə bağlı Azərbaycanda belə deyək ki, hüquqi cəhətdən doğru məlumatlar olsaydı, əks olunsaydı hüquqda,
onu çıxarılması ilə bağlı heç bir problem yaranmaz. Yəni belə deyək, bu adamın Azərbaycanda 10 milyonluq sərvəti var. İndi köçüb gedir və sərvətini də özü ilə götürüb aparır. Burada heç bir problem yoxdur. Amma bu günə kimi həmin sərvətlə bağlı heç bir şəffaf açıqlamalar olmayıb. O sərvəti necə əldə ediblər? O sərvəti əldə edərkən vergini veriblərmi? Burada hardan əldə ediblər? Dövlət büdcəsindən istifadə halları varmı? Bütün bunlar suallardır. Və hesab edirəm ki, Azərbaycan hüquq mühafizə orqanları və digər aidiyyət orqanları, vergi orqanları bu məsələyə aydınlıq gətirəcək. Təşəkkür edirəm Xəqanı bəy. Çox sağ olun maraqlı müsahibə üçün. İzləyicilərimiz də yayımı bəyənməkdə, paylaşmaqda davam etsinlər, xahiş edirik. Mən son olaraq istəyirəm bir məqama da toxunaq ki, bilirsiniz, az əvvəl siz qeyd elədiniz QAM ölkələri ilə bağlı, mən unutdum o sualı sizə verməyə. Qərb açıqlamasında bildirmişdi ki, Rusiya təcili olaraq öz qoşunlarını Gürcüstandan, Ukraynadan, Moldovadan çıxarmalıdır. Amma Azərbaycan da bu QAM-ın bir parçasıdır, hətta önəmli bir parçası olmağına baxmayaraq. Nədənsə bu Azərbaycanla bağlı bunu bildirməmişdilər. Orada bir fərqlər var ona görə. İstəyirəm bu fərqlər barəsində danışaq. O fərqlər nədən ibarət? Və üzr istəyirəm Rusiya sülh məramlılarının bu yaxın gələcəkdə perspektivi ilə bağlı, ölkədən çıxarılması ilə bağlı ehtimallara xahiş edirik. O fərq ondan ibarətdir ki, Rusiya istər Moldov ərazisində, istərsə də digər Gürcüstan və Ukrayna ərazisindəki hərbi qüvvələrini o ölkələrin rəsmi qurumları ilə razılaşdırmaq. Yəni, o dövlətlər arası razılaşma ilə orada təmsil olmur. Hətta Rusiyanın Moldovadan özünün hərbi qüvvələrinin çıxarılması ilə bağlı 1999-cu ildə İstanbul, ATƏT-in İstanbul samitində öhdəlik götürüb ki, Moldovadan özünün qoşunlarını çıxaracaq. Ancaq 23 il keçir, hələ də o öhdəliyinə əməl etmir. Üzr istəyirəm. Digər tərəfdən Gürcüstan ərazilərinin bir hissəsini işğal edib və orada özünün hərbi qüvvələrini saxlayır. Bu, Gürcüstan xalqının, Gürcüstan dövlətinin iradəsi əleyhində baş verib. Ukraynanın bağlı da eyni vəziyyətdir. Məsələn, Ukraynanın bir hissəsini ihaq edib, orada özünün hərbi qüvvələrini saxlayır. Və bu da Ukrayna hakimiyyəti ilə, Ukrayna dövləti ilə və xalqı ilə razılaşdırılmayıb. Ancaq Azərbaycanda vəziyyət belədir. Azərbaycana sülh məramlı şəklində gəlmiş Rusiya qüvvələri Azərbaycan hakimiyyəti və Ermənistan hakimiyyəti arasında imzalanmış üst tərəfli bəyanamədə əksini tapıb və o 10 noyabr bəyanatına əsaslanaraq Rusiya Azərbaycana daxil olub. Təbii ki, Gürcüstan, Moldova və Ukraynadan Rusiya qoşunlarının çıxarılmasından sonra növbə Azərbaycandan çıxarılmasına da gələcək və buna heç kəsin şübhəsi olmasın. Çünki Azərbaycan öz ərazisində üçüncü bir dövlətin ordusunu görmək istəmir və xüsusilə Azərbaycan son 200 illik tarixində Azərbaycanda çox salı qətlamlar, soyqırımlar törətmiş bir dövlətin ordusunu görmək istəmir. Bu, Azərbaycan cəmiyyətinin böyük hissəsinin rəyidir və mən bu rəyi burada ifadə edirəm. Təşəkkür edirik Xəqanı bəy, çox sağ olun maraqlı müsahibə üçün. İnşallah növbəti vaxtlarda yenidən müzakirələrimizi davam etdirərik. Əziz izləyicilərimiz, Xalqla Bir Arada proqramının növbəti efir vaxtının sonuna gəldik. Sonunda yenidən efiri bəyənməyi, paylaşmağı unutmamağınızı sizdən xahiş edirik. Sağ olun, salamat qalın, özünüzə yaxşı baxın, görüşərik. Sağ olun. Sağ olun.